Deməli, tələbələrim üçün yığmışdığım, deməli, çətinləşdirilmiş test nümunələri var. Hardasa 30 dənə. Bax, onları indi həm dimdən yığmışam, həm qəbul testlərindən, həm modellərdən əlavə etmişəm. İndi onları bir-bir sizə izah edirəm, uşaqlar. Deməli, əlimizdə var H2S, bir də əlimizdə var azot. Bunların qarışığın həcmi 89,6-dır. Və qaz qarşısından alınan H2SO4-ün maksimum kütləsi də 196-dır. Biz bilirik ki, H2SO4 H2S-dən əmələ gəlir, yəni azotdan əmələ gəlmir. Deməli, 98 qram H2SO4-ü almaq üçün bizə 22,4 litr H2S lazımdırsa, 196 qram almaq üçün bizə 44,8 litr H2S lazımdır. Deməli, qarışığın 44,8 H2S-indir. 44,18 də azotumdur. Bu da bizdən azotun mol payını istəyir deyə dedikdə hər ikisi 50%-in 50%-ə qəbul edirik. Çünki mollar və kütlələr burada bərabərdir. Və cavab oldu deməndir. Növbəti ikinci sualımız var. Artıqlamasaya götürülmüş ferum xloriç məhluluna kalsium əlavə edilir. Neçə qram çöküntü alınır? Kalsium üzərinə ferum xloriçin məhlulunu gəldikdə, yəni məhlul dedikdə burada təbii ki, su da var. Kalsium əvvəlcə su ilə qarışıqlı təsirdə olur. Alınır kalsium OH-dan 2 dəfə. Plus hidrogen qazı alınır. Burada bir 2-ni qeyd edək. Aha, yox, ehtiyac yox idi bu 2-yə. Sonra aldığımız kalsium hidroksid yenidən ferum xloriçi ilə qarışıqlı təsirdə olduğu anda kalsium xlor 2 və ferum OH-dan çöküntü əmələ gəlir. Əmsallaşdırıram mütləq. Əmsallaşdırdığımda 3, bura bir 3 əlavə edirəm. Sonra bura bir 2, burada bir 2-ni əlavə edirəm. Əssalam. Və gördüyümüz kimi qonur çöküntü əmələ gəldi. Sonra yaşıl rəng seçək buradan da. Deməli, 30 qram kalsium əlavə etdikdə neçə qram çöküntü alınır? Deməli, 2 tənlik tərəf-tərəf ixtisar etmək istəyirəm. Amma birinci tənliyin hər iki tərəfini vurum 3-ə. Kalsium hidroksidlər ixtisar getdi. Əssalam, yerdə nə qaldı? 3 kalsium, 6 molekula su. Üzərinə gələk 2 molekula dəmir xloru 3 və buradan alındı 3 kalsium xlor 2, üzərinə gələk 2 ferum OH-dan 3 dəfə və əlavə olaraq 3 molekul hidrogen qazı. Həm çöküntü, həm hidrogen alındığını müəyyən elədik. Əla. 30 qram kalsiumdan nə qədər çöküntü alınır bilmirəm. Amma 3 vuraq 40 qram, yəni 120 qram kalsiumdan alınan çöküntünün kütləsinə baxıram. Ferum OH2-nin kütləsi. Bir dənə qoyun hesablayayım uşaqlar. Deməli, 107 eləməlidir. 107-ni də 2-yə vurduğumuz anda bir dəqiqə. Deməli, 56 üstə gələk. 51 və bunu vururuq 2-yə. 214 alınır. Sonra 214 alınır. 214'ü də biz 4'ə bölürük. 214'ü də bölürəm 4'ə. Cavabım alınır. X bərabərdir 53,5. Əssalam. Növbəti məsələmizə keçid aldıq. Kalsium karbonat parçalanır. Kalsium karbonat nəyə parçalanır uşaqlar? Kalsium oksidə və CO2-yə parçalanır. 80% çıxımlı məhsul alınır. Deməli, 500 qramın 100%dirsə, bunun 80% çıxımı 400 qram elədir. Deməli, 100 qramdan 56 qram kalsium oksidi alınırsa, 400 qramdan da 224 qram alınır. Amma 100 qramda başdakı deməli parçalanmamış idi da, belə deyək. 500 qramın 100 qramı elə bil ki
500 qramın 400 qramı parçalanıb, 100 qramı parçalanmamışdır. Deməli, bərk qalıqlar birlikdə elədi 324. Əla. İndi bu bizə deyir ki, bərk qalığın kütləsi sərf olan kalsium karbonatının kütləsinin neçə faizini təşkil edir? 324-ü bölərəm 400-ə, vuraram 100-ə. Cavab burada elədi neçə faiz gəlir baxaq. Hamısını sil, yenidən onları qruplara göndər. Deməli, 324-ü bölürəm 400-ə və vururam 100-ə. Cavabımız elədi uşaqlar neçə faiz? 81%. Əla. Davam etdik. Gözəl bir məsələdir. 400 qram 40%li kuprum SO4 məhlulun elektroliz zamanı məhlul 360 qram qalıbdır. Kuprum SO4-ün əvvəlcə südə məhlulun elektrolizini yazıram. Deməli 2 molekula su və bu zaman sil onları əlavə elə. Alınır kuprum plus O2 plus H2SO4. Əmsallaşdırıram 2 və bura 1-2, burada 1-2 düşür. 400 qram məhlulun 40%-ni tapaq, bölək 100-ə. Elədi 160 qram duz, yəni kuprum SO4-ün özü. 240 qram isə əlimdə su var. Baxın, bir dənə də sərgəli yazaq. 160 qram kuprum SO4, 240 qram əlimizdə su var. Və 400 qram məhlulun 360 qram qalıb, 40 qram azalma var. Azalma duzun və suyun parçalanmasıdır. Əmələ gələn kuprumun oksigendir. Bunlar birlikdə 160 qram edir. 160 qrama görə 320 qram bu duz parçalanıbsa, 40 qrama görə nə qədər parçalanar? Deməli, 4 dəfə az 80 qram parçalanar. Deməli, burada 160 qram bu duzun, bax buradan yazıram, 80 qramı parçalandı, 80 qram kuprum SO4 duzu qaldı. İnsə keçdik suya. Deməli, 36 qram su parçalananda 160 qram, deməli, bu birləşmə alınır, azalma buna görədir. 40 qrama görə isə 9 qramdır. Deməli, 240 qramın 9 qramı parçalandı. Yerdə 231 qram suyum qaldı. Əla. Deməli, mən 231 qramın üzərinə 80 qram gəlirəm. Birlikdə elə bil ki, 231-in üzərinə 80 gəlirəm. 311 qram maddəm var və əlavə olaraq məhlulda sulfat turşum əmələ gəlib. Deməli, onu da bu cür hesablayaq gəlin. Deməli, əgər mənim 160 qram azalmam var idisə, mənim 196 qram turşum əmələ gəlməlidir. 40 qram azalmama görə isə 4 dəfə az. Yəni 196-nı bölürəm 4-ə, 49 qram məhlulunda turş əmələ gəlib. Əlavə olunan maddənin üzərinə 49 qram gəlirəm. Artıq qalanların da üzərinə əmələ gələn 49 qram məhlulu gəlirəm və doğrudan bu hamısı birlikdə 360 qram bizə verdi. Son məhlulda suyun kütləsinin həll olan maddənin kütləsinin fərqini müəyyən edin. Deməli, son anda məhlulun kütləsi, suyun kütləsi 231-dən çıxıram. Həll olan maddənin kütləsi 49 üstə gələk 80. Yəni 129-u çıxıram. 231-dən 129-u çıxıram. Elədi 102. Yəni 231 qalan sudur 129-da. Artıq qalan kuprum SO4-dür. Və əmələ gələn 49 qram H2SO4-dür. Bunlar ikisidir. Bax belə. Sonra deməli cavabımız oldu. Neçə uşaqlar? Cavabımız oldu 102. Davam elədik. Sink üzərinə gələn kuprum SO4 reaksiya baş verir. Sink misli çıxarır. O birləri də sil. Alınır sink SO4. Üzərinə gələn kuprum. 200 qramın 8%-ni tapıram. 200 vuraq 8. Bölək 100. 16 qram kuprum SO4 deməli əlimizdə var. 16 qram kuprum SO4-ə görə nə qədər sink parçalanıb bilmirəm.
Deməli 160-a görə 65 qram sink parçalanıb. X ərdə 6,5. Əla. Əgər 6,5 qram sink əmələ parçalanıbsa, 6,4 qram da mis əmələ gəlib. Deməli sinkin kütləsi 0,1 qram azalıb. Amma məhlulda sink 30 qramdır. Deməli 30 qramın 0,1 qram azalıbsa 29,9 qram lövhə deməli bu qədər qalır. Sinkin lövhəsi 29,9 qram qalır. Cavab 29,9-dur. Növbətdə 6-cı məsələmiz gəldi. Deməli karbon qazın üzərinə gəlirəm. Kalsium OH-dan 2 dəfə mənim alınır. Kalsium karbonatım alınır. Nəhəng suyunun bulanma reaksiyasıdır. Cökün kütləci 25% reaksiyaya daxil olur. Alınan çöküntünün kütləsini hesablayın. 100% 44-dürsə uşaqların 25% reaksiyaya daxil olubsa, deməli 11 qram reaksiyaya daxil olub və 33 qram artıq qalıbdır. Deməli başda doğrudan 44 olub, 33 qalıb, 11-i sərf olunub. 44 qram sərf olunarsa 100 qram çöküntü alınar, 11 qram sərf olunarsa x qədər. Deməli 100-ü 4-ə bölsəm 25 qram çöküntünün alındığını müəyyən edərəm. Davam etdik. Belə bir məsələmiz var. Yəni yüngül məsələ deyil. Çox çətin məsələdir bu. Birincisi natrium tərəzi məsələsidir. Natrium üzərinə su gəlirəm. Buradan alıram natrium OH, üzərinə gələk hidrogen. İkinci natrium hidrid, üzərinə gələk su. Natrium OH plus hidrogen aldığını müəyyən edirəm. Birinci reaksiya əmsalları qoyaq 2, 2, 2. Vəsə iş tamamdır. Deməli 46 qramdan azalma ilə gedirəm. 2 qram azalma var. M-ə görə x. X bərabərdir M bölək 23 azalma var. Keçdim ikinciyə. 24 qrama görə 2 qram azalma var. M-ə görə isə y. Y də bərabərdir M bölək 12 azalma burada var. Və cəmi 3,5 qram azalma var. Amma mənim əlimdə M bölək 23 üstə gələk. M bölək 12 qram azalmalar hamısı birlikdə 3,5-i verdi. Buranı vuraq 12-yə, buranı vuraq 23-ə. 12M üstə gələk 23M-i bölürəm. Hər ikisini bir dəqiqə 23-dən 12-ni vurum bir-birinə. 276 bərabərdir 3,5-ə. Deməli 3'dən 276-nı bir dəqiqə vurum 3,5-ə. 966 bərabərdir 35 M-ə. M də bərabərdir 35-ə. M də bərabərdir 27,6-ya. Mən M-i 27,6 aldım. İndi gətirək burada yerinə qoyaq. 27,6-nı bölürəm 23-ə. 1,2 bir dəqiqə ruşkanı dəyişim ki seçə bilək. 1,2 azalma burada var. Burada da elə bil ki 27,6-nı da bölürəm burada 12-yə. 2,3 qram azalma da burada var. Deməli hər ikisində birində 1,2 qram azalma var. Birində 2,3 qram azalma var. Amma elə eləməliyəm ki, ora mən nə qədər su əlavə edim. Sular zaten əvvəlcədən bərabər idi. Amma mən ora nə qədər su əlavə edim ki, yenidən sistem tarazlaşsın. 1,2 azalma burada var. 2,3 qram azalma da burada var. Əlbəttə ki, burada azalma daha çoxdur. Və mən ikinci qaba 1,1 qram əlavə etməliyəm ki, 1,2 qram azalma olsun. Yəni mən onu 1,2 qrama gətirməliyəm. Deməli, 2,3 qramdan qram azalma var. Mən elə bil ki 1,1 qram yenidən ora əlavə eləməliyəm ki, siz necə, məsələn 2,3-dən 1,1 çıxanda 1,2 eləyir. Bunu qəbul edirəm. Amma bu uçuraq azalmadır. Mən ora 1,1 əlavə eləməliyəm ki, yəni çox azalmanın qarşısını alım, 1,2 qram azalma olsun. Ona görə ikinci qaba 1,1 qram əlavə eləməklə mən qabları yenidən bərabərləşdirə bilərəm. Belə davam elədik. Gözəl bir məsələdir. Bu məsələdə natrium hidridin əmələ gəlmə stilini istəyir. Deməli, birinci reaksiyanın olduğu kimi mən həmişə uşaqlara bu cür öyrədirəm. Nə istəyirsə, həmin o maddəni tərsinə
çevirin. 2 natrium OH plus hidrogen. İkincini də tərsinə çevirirəm. Natrium OH, çünki məndən natrium hidridin əmələ gəlməsini deyə, natrium hidridi əmələ gəlməsini istədiyinə görə natrium hidridi sağ tərəfə keçirməyə çalışıram. Üstəgələ H2. Deməli, natrium hidrid üstəgələ su bağışlayın. A. Deməli, burada, deməli, bu olacaq A, bu da olur B. İkinci tənin hər tərəfini 2-yə vururam ki, ixtisarı apara biləm. Bunlar ixtisar getdi, sular da ixtisar getdi. Yerdə qaldı 2 natrium. Üstə gələk ki, bir hidrogenlər də ixtisar getdi. Ona görə hidrogen alınır 2 natrium hidrid. Bəli. Plus A çıxaq. Neçə B? Bir dəqiqə. 2B'dir. Və bunu da bölürəm natrium hidridin əmələ gəlməsini deyək 2-yə. Всё. Deməli, A çıxaq 2B bölək 2-yə. Cavab elədi nə variantı? Y variantı. Növbəti 9-cu məsələmizə baxıram. Doğru variantları təbii ki, burada seçməliyəm. Tərəf-tərəfə ixtisar eləyəcəm tənlikləri. Deməli, mən bu 2 tənliyi tərəf-tərəfə baxıram. Niyə? Fosforun üstə xlor gəlim ki, P xloru 3 alınır. P xlor 5, 3-ün üzərinə xlor 2 gəlir də P xlor 5 alınır. Deməli, sonuncu tənlik budur. Bax, bu sonuncudur. Amma ixtisar edə bilmirəm. Ona görə də hər iki tərəfi 2-yə vururam ki, ixtisarlarımı rahat aparım. Gördünüz, alındı. 2P üstə gələk 5 xlor 2 alındı. 2P xlor 5 plus A. Deməli, A burada nəyə bərabərdir? B üstə gələk 2C-yə. Bax, A yoxdur. Yəni, fikirləşdiyimiz B-ni də tapanda A-dan 2C çıxıb 2-yə bölməliyəm. Elə bir cavabımız da yoxdur. Onda C bərabərdir A çıxaq B bölək 2 deməklə biz Y variantını tapa bilirik. Davam elədik. 10-cu məsələmiz gəldi. Zaten məsələlər çox ağır məsələlərdir, yüngül deyirlər. Əlimizdə var alüminium, əlimizdə var. Deməli, bir dəqiqə. Əlimizdə alüminium var, əlimizdə mis var. Alüminium xlor turşusundan reaksiya girir. Alınır alüminium xloru 3 plus hidrogen. Bura 1,3, bura 1,2, bura 1,6 ki. Mis təbii ki, H-xlorla qarışıq təsirdə olmur. Bu zaman 67,2 litr qaz alınırsa 54 qram mis reaksiyaya giribdir. 5,6 litr qaz alınırsa X-ı. Deməli, axı qaz biz bildiyimiz qədərlə ancaq hidrogendən ayrılır. 5,6-nı vuraq 54-də uşaqlar. 10 da bölək 67,2-yə. Mənim deməli 4,5 şuşkanın rəngini dəyişim ki, seçilsin. 4,5 qram alüminiumum var. Aha. Qarşıda misin kütlə payı 75%. Deməli, onda belə çıxır ki, bu mənim 25%-imin kütləsidir. Deməli, onda alüminium 25%-dir ki, mis də burada 75-dir ki, alüminium da burada 25-dir. 25%-imin 4,5-dirsə, ümumi qarışıq 100%-imizin nə qədərdir? Elə bir 4,5-imizi vuracam. 4-də cavab elədi 18. Deməli, X-imin kütləsi burada nəyə bərabər imiş? 18-ə. Ağır məsələlər idi uşaqlar, amma ilk 10-luğu həll etdik. Davam edirik. Gəldik 11-ci məsələyə. Kalsium karbonatı gəlin parçalayaq. Alınsın kalsium oksid və CO2 alınsın. 500 kiloqram əhəng daşının parçalamasından alınan bərk nümunənin kütləsi 324-dür. Azalma ilə də işləyə bilərik. 500-dən çıxıram. 324, 176 qram azalmadır. 44-ə görə 56 qram budur, 100 qram budursa, 176-ya görə 400 budur, 324 də budur. Deməli, kalsium karbonatın 500-ünün 400-ü parçalanıb, əzizlərim, 100-ü qalıb, bax, artıq qalıb. Və siz sonda 224-də kalsium oksid əmələ gətiribsiniz. Deməli, 2 qarışıq birlikdə 324 edib. Всё. 324 kiloqram olursa çıxım hesablayın. Deməli, 100%-ə görə 500 kiloqram idi bu maddə. Onun ancaq 400 kiloqramı parçalanıb. Deməli, neçə faiz parçalanma müşahidə olunub? 80. Deməli, kalsium karbonatın 80%-i parçalanıb. Davam etdik. Bu etika sualıdır. Dəmirin üzərinə nitrat turşusu gəlirəm. Bu zaman dəmir NO3-dən 3 dəfə alınır. İnşallah ki, reaksiyalar keçdikdən sonra daha rahat çatacaq dərs sizə. Bura 1,4, bura 1,2 yazıram. Reaksiyamızın sağı solu düzəldi. 100-dən 72-si qalırsa 56 qram sərf olunubdur.
Nə qədər NO alınır bilinmir. Bir dənə baxardıq. NO-nun alınması 4 azot. Oksigenlərə baxmadım axı 12 budur. 9 üstünə 1, 10, 12 düz eləyir. Deməli 56 qramdan da yenə 22,4 litr NO əmələ gəlir. İsti qatı nitrat turşu reaksiyasına əsasən X hesablayın. NO-nun kütləsini hesablamaq lazımdır. NO-nun kütləsi də burada 30 qram edir. Cavab nə variantıdır? Təbii ki, bir dəqiqə mən 100-dən axı çıxmadım 72, 28. Deməli 56-ya 30 qram alınırsa 28-ə nə qədər alınır? 15 qram əmələ gəlir. Bax, burada səhvliyə yol vermişdim. Cavab oldu burada nə variantı? Cavab burada oldu Y variantı. Tamam. Bil ki, biz burada əslində 28'e görə tapmalıydıq. Bu da eləməliydi 11,2 litr. Heç bizdən litr soruşmurdu. Mən sadəcə litr hesabladım. Davam elədik. Yenə gözəl bir məsələdir. Qarışıq məsələsidir. Bir yer düzəltsəydik, biz bunu rahat işlədərdik. Deməli, xlorun sərf olma miqdarıdır. Alüminium hərəsinin molu qədər sərf olunur. İstərdim ki, bunu biləsiniz. Buradan alınır alüminium xloru 3,2, 3,2. Bir dəfə də kalsium üstəgələ xlor 2. Buradan nə alınır əzizlərim? Kalsium xlor 2. Hər ikisinin molu AA-dır. Yəni, eyni moldadır da. İlkin qarşıda alüminium kütləsini hesablayaq. Hər ikisinin molunu eyni veribdir. Gəlin bu tərəfi də onda 2-yə vuraq ki, molları bərabər götürə bilək. Əla. Deməli, onda belə çıxır ki, 54A üstə gələk. Hər ikisini biz elə bil ki, eyni mol götürdük. Maddə miqdarı mollar eyni molda götürməliyik. Birinci tərəfi gəlin, biz vuraq, A-ya vuraq. İkinci tərəfimizdə B-yə vuraq. 56 üstə gələk, 80B bərabərdir 13,4. Hesablamamıza görə mollara da baxaq. 3A üstə gələk. 2B'miz də bərabərdir nə əzizlərim? 0,5-ə. Əla. Gəlin biz indi bunu hesablamağa çalışaq. İkinci tərəfi birincini saxlayaq. 54A üstə gələk 80B bərabərdir 13,4. İkinci tərəfi vuraq 18-ə. 54A üstə gələk 36B, yəni mənfiyə vururuq da, bərabərdir 0,5-i də vuranda neçə eləyəcəkdir? Mən 18-ə vurdum da 9. Belə deyə 54-lər getdi. 48B bərabərdir 13,4-dən 13,4-dən çıxıram 9-u. 0,5 mol. İkini mən səhv elədim. Bir dəqiqə 80-dən 36 çıxanda 44B eləyir uşaqlar. Elə bil bu da eləyir 4,4. Onda B'miz burada nəyə bərabərdir? 0,1-ə. Gətirək indi yerinə qoyaq. 3A bərabərdir 0,2 bərabərdir 0,5. Deməli 3A bərabərdir 0,3. A da bərabərdir 0,1. Deməli birinci tənliyimiz 0,1 moldur. İkinci tənliyimiz mən deyim də sizə bu da 0,1'dir. Hər iki tərəf 0,1, 0,1'dir. İlkin qarşıda alüminium kütləsini tapın desək, biz bunun 2A götürmüşük də buranı elə 2A, yəni 2-ni də 0,1'ə vuranda 0,2 elədi. 0,2-ni də 27'yə vursaq 5,4 eləyir. Deməli bizim son tənliyimizdə 5,4 qram alüminium var. Siz lap kalsiyuma da baxaq. 2B qədər kalsiyum, yəni 0,2-ni də vursaq 40-a. Cavab eləyər 8. Doğrudan da 5,4-ün də üstünə 8 gəlsək, doğrudan da bu ikisi bitdi bizə 13,4-ü verir. Deməli ilkin qarşıda 5,4 qram alüminium, 8 qram da kalsiyum var. Növbəti məsələmiz magnezium üstəgəl oksigen
Alınır magnezyum oksid, bura 1-2, bura 1-2. 80 qram bunu almaq üçün mənə 48 qram, 32 qram oksigendir. 20 qram 4 dəfə azalmaq üçün 12, bu 8 qram budur. Bunları eyni kütləyə gətirmək üçün mən oksigeni 8 qram artırdım. Deməli, M-im nəyə bərabərdir? Burada 12-yə. M-i hesablayın. M-in qiyməti 12-dir. Davam etdik. Dəmir H-xlorla reaksiya girir, 2 valentli kalsiyum da H-xlorla 2 valentli reaksiyaya daxil olur. Zaten kalsiyum olsa valenti 2'dir. Başqa valenti yoxdur. Duzların ümumi kütləsini M veribdir. Deməli 4 qram hidrogen ayrılarsa, hər ikisindən elə bir ki 2 mol götürülübdür. Belə götürək. Alınan duzların kütləsi 4'e görə duzların kütləsi buradadır. İndi fikir verdim. Duzların kütləsi deməli 111 qram. Bu duzun kütləsi üstə gələk 152 qram. Yox, bir dəqiqə. 56'ın üstünə 71 gəlirəm. 127. 127 buradan alınan duzun kütləsi. 111 də buradan alınan duzun kütləsi. Üstünə 111 gələndə deməli 4 mola görə 238 alınırsa, belə götürək. 238 alınırsa 0,10'da 4 qram hidrogen ümumi kütləsinə görə 23,8. Deməli, M-in qiyməti nəyə bərabərdir? 23,8. Onda hər ikisi neçə mol qəbul olunmuşdur? 0,10'da 1, 0,10'da 1. Deməli, N'lər 0,10'da 1'ə bərabərdir. Və alınan duzun kütləsi burada 23,8'i bizə verir. Əla, davam etdik. 16-cı məsələmiz gəlir. Dəmir üstə gələk S, alınır dəmir S. 88 qramı almaq üçün mənə 56 qram, bu 32 qram bu lazımdır. 44 almaq üçün 28 qram bu, 16 qram da bu lazımdır. Amma hər ikisinin kütləsi eyni kütlədə götürülüb deyəndə, onda mən kükürdün kütləsi 16 qramdır. Ora 12 qram da əlavə edirəm. Deməli, N'in qiyməti nə qədərdir? N'in qiyməti 28'dir. M-in qiyməti də 12'dir. Yəni, hər ikisi 28, bu axıra qədər gedib dəmir sərf olunub. Bu isə kükürdür. Yəni, 28 qram dəmirin hamısı sərf olunub. Kükürdün isə 28 qramından 12 qramı artıq qalıb, 16 qramı sərf olunub. Yenə gözəl bir məsələdir. Yəni, əvvəla ferum eskini oksigende yandıraq. Əmsallaşdıraq, biz oksigen də lazım olduğuna görə reaksiyalar tam yazaq. Ferum eski oksigende yanır. Ferum 2O3 və SO2 alınır. Bura düşür 4, 11, 2 və 8 zaman itirmirik buna. Sulfitlərin oksigende yanması SO2'nin sənayedə alınma reaksiyalarıdır. SO2 burada 1, 2, 3, 2 və 2 düşür. Fikir verin. SO2'nin molu 7'dir. Deməli, birinci tərəfi A'ya vuraq, ikinci tərəfi B'yə vuraq. Deməli, 8A üstə gələk 2B bərabərdir 7'yə. Oksigen də 12'dən 2'yə düşübsə 10 mol sərf olunubdur. 11A üstə gələk 3B'miz də bərabərdir. Neçə mənim balalarım? 10'a. Əla. Tənlikləri gəlin hesablayaq. Birinci tənliyin hər iki tərəfini gəlin biz vuraq. 1,5'ə. 1,5'ə vuranda mənfi alınacaqdır. 12A çıxaq 3B bərabərdir 10,5 mənfi. Mənfi prosu düşmür bura. 11A üstə gələk deməli 3B bərabərdir 10'a. B'lər getdi. A bərabərdir 0,5 alındı. Gəlin yerinə qoyaq indi 0,5'i. Deməli 8A yəni 4 üstə gələk 2B bərabərdir 7, 2B bərabərdir 3, B'miz də çıxdı 1,5. Deməli A'nın qiyməti 0,5, B'nin qiyməti isə 1,5 aldım. Deyir ki, reaksiya nəticəsində alınan sink oksigen molunu tap. Mən elə bir bax, bu 2B'dir də uşaqlar. 2B idi də buna qoyduğum. Deməli 2B 3 eləyir də, yəni
2 mol singesdən 2 mol singoksid alınırsa 2B-də 3 mol deməkdir. Axı mən B-ni şeydi 1.5 aldım. 3 moldan da alınan singoksidi mol 3'tür. Deməli birinci də cavabımız oldu 3. Başlanğıc qarşıda ferromeskin kütləsini tap. Bu da elə bir 4A idi da. Mən də A-nı neçə almışam? 0.5. 4A 0.5 ise bu 2 deməkdir də. Deməli onda belə çıxır ki, mən buradan 2 molda ferromeskin kütləsi var. 2 molda ferromeskin kütləsi var. 2'ni vuracağım 120'ye. Eləyəcək 240. Deməli belə çıxır ki, ferromeskin də kütləsi nəyə bərabər imiş? 240'a. Bu qədər. Növbəti məsələmiz gəldi. Dəmir var və mis var. Qarışıqdan götürülmüş üzərinə qatı sulfat turşusu isti halda gəlirəm. Bilir ki, dəmir qatı sulfat turşusundan zaten isti halda reaksiyaya daxil olur, soyuq halda heç bir reaksiya baş vermir. Mütləq uşaqlar qəbulda reaksiyaları əmsallaşdırır. Mən belə yazıram. Amma siz mütləq reaksiyaları əmsallaşdırmağı unutmayın ha. Yəni bu çox nətər deyim sizə vacib şərtlərdən biridir. Reaksiyaları əmsalsız qəti şəkildə işlətmək olmaz. Deməli, hər ikisinin qarşılığı 44 qramdır. Hər ikisindən 98% sulfat turşusu bilirsiniz nə deməkdir? 98% sulfat turşusu, yəni qatı sulfat turşusu deməkdir. Bu sizi qarışdırmasın. 22,4 litr qaz ayrılmışdır. İlkin qarşıda misin kütləsini və sulfat turşusu məhlulunun kütləsini hesablayın. Deməli, gəlin belə danışaq. Hər iki turşusu təsirdə qaz ayrılmışdır. Birinci tərəfi vuraq, gəlin A-ya vuraq. İkinci tərəfdə B-yə vuraq. Yazaq ki, deməli 112A üstə gələk 64B bərabərdir 44. Alınan qazlara da baxınmı? Hə, bura 3 qoymağı unutmuşam. 3A üstə gələkdə B bərabərdir 22, onda 4'e 1 mol götürdüm. İşte bu da 112 qramdır. Əla. Aha, nətər hesablayaq ki, tam dəqiq bir rəqəm ala bilək. Əvəzləyə bilərəm. B bərabərdir 1 çıxaq 3'a yaza bilərəm. Bəlkə belə əvəzləyim. Deməli, onda 112A üstə gələk 64 1 çıxaq 3A bərabərdir 44. 112A üstə gələk 64 çıxaq 164. Aha, dəqiqə. 64'ü vururam 3'ə. Deməli çıxaq 192B 192A bərabərdir 44. Əla, 192 çıxaq 112. Deməli 64 çıxaq 80B bərabərdir 44. Baxaq indi. 64 çıxaq 44 20. 80B'miz bərabərdir 20'yə. Uşaqlar B də bərabərdir. Elə bil ki 4'də 1'ə 0'dan %25 mola. Əla. İlkin qarşıda misin kütlə payını tapın deyəndə mən misi 0,25 mol aldım. Və 64'ü də vursam 0,25'e elədi 16. Deməli ilkin qarşıda misin kütlə payı 16 qram olubdur. Və sulfat turşusu məhlulun kütləsi nə qədərdir? Onu bir dənə hesablayardıq. Aha, mən B-ni 0,25 aldımsa A-nı da gətirək yerinə qoyaq. A-nı nətər yerinə qoyaq? Buradan yazaq da. 3A üstə gələk 0,25 bərabərdir 1. Bir dəqiqə uşaqlar. Bərabərdir 1. 1'dən də 0,25 çıxanda 0,75 eləyir. 0,75'i də bölürəm 3'ə. A da gəldi. A da gəldi. Elədi 0,25. Hər ikisi də 0,25 elədi. Əla. Deməli, indi qoyun silək təmiz bu tərəfləri. Hər ikisinin 0,25 olduğunu biz artıq tapdıq da. Yəni, bunun bizə bir gərəyi artıq yoxdur. Yəni, silək təmiz. Aha. İndi deməli, biz nətərdir? Başdan bir də yazıram. Dəmir üstə gələk. H2SO4. Anlıq dəmir 2. SO4'dən 3 dəfə. Plus SO2.
Pil suyu aldım. Bura 1,3, bura 1,6, bura 1,2 oldu. İndi bir də misi yazıram buradan. Mis üstə gələ H2SO4. Bura 2 qoymağı unutmuşdum. Alınır dəmir kupr SO4, SO2 su. Əla. Deməli, əzizlərim, mən burada nə etdim? Deməli, A-nı da 0,25 aldım. Bu A-ydı, bu B. B-ni də 0,25 aldım, A-nı da. Amma bu 2 A-ydı deyəniz, bu elədi 0,5 mol da. Sonra sulfat turşusu məhlulun kütləsini hesabla. 2 moldan 6 vuraq 98 qram sulfat turşusu alınır. 0,5 mola da X-dir. Gəlin birinci bunu hesablamağa çalışaq. Deməli, 0,5'i vursam 6'ya 3 eləyər. Ay sağ olun. Vursam 6'ya 3 eləyər. 3 elə bil vururam 98'e 294. Onu da böləm 2 elədi 147 sulfat turşusu burada var. İndi keçdim o birisinə. 1 mola burada 2 vardı. 196 qram sulfat turşusu tələb olunur. 0,25 mola da X-dir. Elbir mən ki 196'nı böləcəm 4'ə. Bu da elədi 49 qram sulfat turşusu. Deməli 147'nin də üstünə 49 qram sulfat turşusu gəlsəm 196 qram sulfat turşusu eləyər. Deməli birinci cavab 16 qram kupru muydu? İkinci cavab 196 qram H2SO4. Növbəti məsələmiz gəldi. 149-cu, yox 19-cu məsələ. Çox gözəl məsələdir sözün əsl mənasında. Deməli, amonium dixromatı parçalayırıq. Amonium dixromat nəyə parçalanır? Gəlin baxaq. Əvvəlki dərslərdən keçmişik. Azotdur, xrom 2O3'dür və burada nə əmələ gəlir uşaqlarım? Su əmələ gəlir. Deməli, amonium dixromat da bura 2 yazaq. Onda məncə hər tərəf bərabərdir. Bir dənə hidrogenimiz bərabərdir. Suyun da qalanı 4 yazsaq, məncə tamamilə düzəldi. 200-dən 175'e düşübdür. Nə qədər azalma var? Gəlin biz bunu azalma ilə işləməyə can ataq. 200'dən çıxıram 175'i. 200'dən çıxıram 175'i. Cavab elədi 25. 25 qram azalma ayrılan deməli azota görə belə baxaq. Gəl azota görə baxaq. Deməli, duzun neçə faiz parçalandığını tapmalıyam. İndi onda belə eləyək də sizlə amonium dixromatın kütləsinə baxaq. 18'i 2'yə vuranda 36, 36'nın üstünə 104, yəni gəlirəm. Onun da üzərinə gəlirəm 112, 252. Vəsiyo. 252 qram amonium dixromat parçanında 28 qram azot əmələ gəlir. 25 qram azotun əmələ gəlməsi üçün isə X-dir. 252'ni vuraq 25'ə. Onu da böyle 28'ə 225 qram parçalanıbdır. Belə baxaq. Deməli 225'i də böləcəm 252'yə. Yox, 252 deməli 200 mənim 225'im parçalanıb da. Belə deyək ki, cəmi 225'im parçalanıbdır. Duzun neçə faiz parçalandığını müəyyən eləyin. Duzun neçə faiz parçalandığını müəyyən eləyin. 225'i bir dəqiqə. 225'i biz bölürük. Deməli 252'yə. Yox, bir dəqiqə uşaqlar. Mən yəqin bunları düz yazdım. Duzun neçə faiz parçalandığını alınan bəsit maddənin həcmini litrlə müəyyən edin. 200'dən 175 çıxanda 25 qram azalma var da burada. Burada 25 qram doğrudan da azalma var axı. Biz burada, ay Allah, mən burada indi fikir verdim. Bir dəqiqə son 8, 72. 72'nin də üstünə 28 gələndə 100'dür. Biz burada heç suya fikir vermədik əzizlərim. Burada suda var idi axı. Bir dəqiqə qoyun, mən onu təzədən sileyim. Mən düzgün ifadə vermədim sizə. Bir dəqiqə yazaq bunu bir də. Amonium dixromat. Axı burada suda var. Buradan parçalanır 2 amonyaka, azota. N2 üstə gəlib bir dəqiqə. Parçalandı A2. Xrom 2O3. 4 molekula da su əmələ gəldi. Deməli 200'dən belə yazaq da bunun ümumi qarşılığı 200 idi. Deməli
Buradan da əmələ gəlibdir. Nə qədər qoy mən sizə deyim, bərk qalıqdan söhbət gedirsə, yəni burada azotla su çıxmalıdır. Əslində elə də işləmək olardı. Deməli, azalma ayrılan suya bir də azot qazına görədir. Belə başa düşək sizlə. Deməli, 100 xrom 2 ölçün kütləsinə bir dənə baxaq. Xrom 2 ölçün kütləsi 104-ün üstünə gəlirəm. 48, 152 x bu parça əmələ gəlibsə, 252 x-ə bu maddə parçalanıb, yerdə 200 çıxaq, 252 x qədər bərk maddə qalır və bu bərk maddələrin hamısının cəmi bizə 175-i verib. Başa düşdünüz? Mən 252-dən çıxıram, 152-ni 100-ə doğrudan da düz gəlir. 200 çıxaq, 100x bərabərdir 175. 100x bərabərdir 25. X də bərabərdir. Biz 25-i bölürük 100-ə. 0,25 mol parçalanıb. Deməli, onu da belə çıxır ki, 252-ni vururam 0,25-ə. Mənim buradan cəmi parçalanan maddəm 63 qram amonium dixromat olubdur. Deməli, 63-ü böləcəm 200-ə, vuracam 100-ə. 63-ü bölürəm 200-ə, vururam 100-ə. Deməli, mənim 31,5 qram amonium faiz bağışlayın. Faiz amonium dixromatın parçalanıb. Alınan bəs maddənin həcmini hesablayın. Deməli, 252 qram parçalananda 22,4 litr bəsit maddə alınır. Bəs 63 qram parçalananda nə qədər əmələ gələr? 63-ü vururam 22,4-ə, onu da bölürəm 252-yə. Deməli, cavab belədir. 5,6 litr bəsit maddə əmələ gəlib. Bax, belə. Və yaxud da uşaqlar, bunu biz necə işləyə bilərdik? Mən sizə başqa bir versiyada gəlin örgədim. Yəni, baxmayın da nə qədər yollar var. Çalışdığım qədərilə mən sizə bu yolları fikrimi sizə çatdırmaq istəyirəm ki, siz məni tam anlaya biləsiniz. Xrom 2 O3 plus 4 molekula su. İndi bir dəqiqə baxın, 200-dən 170-ə düşdük. 25 qram azalma var. Əslində burada 72 qram su, 72 qram su, 28 qram azot, 100 qram azalma var idi. 100 qram azalmaya görə 252 qram maddə parçalanıb. 25 qram azalmaya görə isə x cavab elədi 63 qram. 63 qram ümumi 200-ün neçə faiz, yəni 200 var idi, 63 parçalanırsa neçə faiz parçalanıb? 31,5% parçalanıbdır. Sonra 252 qram parçalanında 22,4 litr azot əmələ gəlirsə, bəs 63 qram parçalanında nə qədər əmələ gələr? X cavab elədi 5,6 litr. Bax, belə də bunu başa düşmək olar. Aha, son 20-ci məsələyə baxırıq. Son yox, əslində. Yenə var, yəni yorucu məsələlərdir bir balaca. Buradan alındı lityum 3N, 2, 6 molekuladır və 42 qram lityum azotla reaksiya gedəndə natamam reaksiya zamanı bərk maddənin kütləsi 1/3 qədər artmışdır. Aha, 42 qramdan elə bil mən bura gəlirəm da. 42 qramdan mən bura gəlirəmsə, mən indi o maddənin emərini bir dəqiq işləyim. 3 vururam, 7-yə 10, 21, 10 üstünə gəlirəm 14, bir dəqiqə 14 yox, elə bil ki 6-nı vurdum, hədə elə bil ki 35, 35 də vursam 2-yə, bu 70 elədi də, belə deyək. 70-dən də 42 çıxanda, 70-dən 42 çıxanda 28 qram artım var. 28 qram artım var. Bu isə deyir ki, 42-nin 1/3 artsın da, yəni 14 qram artım olsun. 14 qram artım istəyirsə, onda belə çıxır ki, bu lityumun, bax bu lityumun 42 qramının 21-i qalıb, 21 qramı parçalanıbdır. Və bu 21 qram parçalananda 35 qramda lityum N alınıbdır ki, burada da artım 14 qram olubdur. Yəqin nə dediyimi anlaya bildiniz. Artıq qalan lityumun kütləsi nə qədərdir? Artıq qalan lityumun kütləsi 14-dür və onun bərk qalığının tərkibində alınan maddənin kütləsi olan və onun bərk qalığın tərkibində alınan maddənin kütləsinə
olan nisbətini hesablayın. Bərk qalığın kütləsi də burada 35'dir. Bərk qalığın kütləsi 35'dir. 21 də özün artıq qalanıydı. Mən bunlar neçə ixtisarım? 7 ixtisar eləsəm 3'ün 5'ə nisbətində bir maddə alınır. Cavab oldu 3'ün 5'ə. Yəni artıq qalan və bərk qalığın bir-birinə olan nisbəti. Əla 21. Amonyakın orta fosfat turşunan reaksiyasına baxıram. Amonyak üstəgələ H3PO4. İndi nə alınır bilmirəm axı mən onu. 49 qram H3PO4 vermişdi. 49 qram H3PO4 0,5 mol deməkdir. 49'dan da 32'yə düşürəm. Bir dəqiqə qoyun baxaq. 49'dan 32'yə düşəndə çıxanda elə bil eləyir 17 qram. 17 qramda bu elədi 1 mol. Elə bil 1'in 0,5 moladır da. Yəni sanki 2'nin 1'ə kimi başa düşək. Elə bil ki bu 1 moldur. Bu da 0,5 moldur. Yəni 2'nin 1'ə. Onda buradan alınır NH4 2 HPO4. Ay sağ olun. Özə nə qədər alınır? Bundan 0,5 molda bu alınır. Bax, biz sizin nətər yadınıza saxlayın uşaqlar. Mən sənətər örgədim. 2 NH3-ün üstünə bir H3PO4 gələndə nə alınır? NH4 2 HPO4 alınmır. Ay sağ olun. Bax, bu belə. Elə bu 2 mola görə siz 1 mol aldınız da bunu. Bəs bunun 1 moluna görə bunu neçə alarsa 0,5. Deməli, alınan bu duz 0,5'dir. Baş verən reaksiyanın təhlilini yazın. Əmsallaşdırın. Elədik də. Bu qədər və A-nı hesablayın. A-da yəni alınan bu duzun kütləsini yarıya böləcəm. Bir dəqiqə bu duzu ki hesablayın uşaqlar. Öyle bir 36 üstünə gələk 1, 10 üstünə gələk 95, 132, 132'ni də 2'yə böləndə 66. Bil A-nın qiymətlidir 66. Yəni alınan bu duz var NH4, 2 HPO4. Bu duz 132 qramdır. Amma bunun yarım molunu istəyir. 2'yə bölürəm. Elədi 66 qram. Bax belə. Davam elədik. Deməli əlimizdə var natrium nitrat duzu parçalanır. Gəlin parçalayaq. Natrium NO2'yə parçalayıram. Bir də oksigen qazına parçalayıram. Bura 1-2, bura 1-2 düşür. İndi bir də əlimdə var miski nitrat duzu. Bax belə bir dəqiqə. Miski nitrat duzu parçalında nə alındı mənim balalarım? Kuprumu alındı, NO2 alındı, O2 alındı. Bura 1-2, bura 1-2, burada 1-4 düştü. Duzlardan ibarət 6 mol qarışıq var. Yəni bu da 2 moldu, bu da 2 moldu. 2A üstə gələk 2B bərabərdir 6'ya. 10 da ixtisar edirəm. A plus B bərabərdir 3 götürürəm. Tam parçalandıqda 7 mol qaz qarışığı alınır. Qaz qarışığı bir budur, bir də bu altdakı bunlardır. Onda bunu da yazıram. A üstə gələk 5, B də bərabərdir 7'yə. Всё, əla. Bunlar getdi. 4B bərabərdir 4'ə, B də bərabərdir 1'ə. Onda yerinə qoyaq. A üstə gələk 1 bərabərdir 3, A da bərabərdir 2. Deməli, bu 2 moldur, bu isə 1 moldur. Duzların qarışığında natrium nitratın və alınan qaz qarışığı natrium nitratın molunu tap. Natrium nitratın molu 2 idi, bunu tapdıq. Alınan qaz qarışığında oksigenin mol sayını hesabla. Birinci 2 moldan 1 mol oksigen buradan ayrılır. Bunun da bax bunun da bax bu da miski nitratın 2 molundan qaz qarışığı 5 mol ayrılmışdı. 1 molundan da 2,5 ayrılar. Onda bundan da 1 molundan 2, onda 5 də budur. Cəmi neçə mol eləyir hamısı? Oksigeni istəyirik, bağışlayın uşaqlar. 2 mola 1 oksigendir. Yaxın mən oksigen lazımdır. 1 moldan da 0,5'dir. 0,5 də bu oldu. 1 bu oldu, 0,5 də bu oldu. Deməli cavab neçələrdir? 1,5. Aha. Deməli gəldik yenə gözəl bir məsələmiz çıxdı qabağımıza. Miski nitrat parçalanır. Mis O'ya, NO2'yə, bir də nəyə? O2'yə. Bura 1-2, bura 1-2, bura 1-4 düşdü. Azalma ayrılan qazlara görədir. 200 qramdan 146'nı gəlin çıxağın ki, azalmanı tapağın. Onu bəyək ki, qaydada da işləyə bilərsiniz. Belə azalmanı da işləyə bilərsiniz. Hansı sizə rahatda o üsulu da götürək. 146 çıxanda 54 qram azalma var. Əslində isə azalmaya gəlin baxaq.
Bax, məsələn, 4NO2-nin kütləsi nə qədərdir? NO2 elə bil biz eləyir 32-nin üstünə 14, 46. 46-nı da bir dəqiqə uşaqlar, 46-nı da vursam 4-ə 184-ün üstünə 32, 216. Əslində 216 qram azalma var. 216 qram azalma varsa da buduz 376 qram eləyir. 54 qram azalmaya görəsə nə qədər duz parçalanıb? 376-nı vururam 54-ə, onu da bölürəm 216-ya, 94 qram duz parçalanıb. Deməli, duzun neçə faizi parçalanıb? 94-ü bölürəm 200-ə, vururam 100-ə. Deməli, duzun 94-ü bölüm 2-yə. Duzun 47 faizi parçalanıb, bunu bildik. Və neçə qram NO2 alınıbdır? Bax, uşaqlar, 376 qramdan neçə qram? 184 qram alınırsa, bəs 94-dən nə qədər NO2 alınır? X qədər. 184-ü vururam 94-ə, onu da bölürəm 376-ya. Deməli, 46 qramda, deməli, NO2. Cavab burada NO2-də 46-dır. Neçə faiz duz parçalanıb deyəndə 47 faizdə duzun parçalanmasıdır. Əla. 24-cü məsələyə gəldim. Deməli, sadə yazacağım. 1 mol alüminiumdan 3 mol hidrogen, yox, 1,5 mol hidrogen ayrılır sadə. Bir dəqiqə uşaqlar silək. Deməli, 1 mol alüminiumdan 1,5 mol hidrogen ayrılır. 1 mol silisiumdan da 2 mol hidrogen ayrılır. Aha, reaksiya daxil olan bəsit maddələrin kütləsi hesabla. Əla. 33,6-ya görə 54 qram dəmir varsa, 67,2-yə görə də 54 yox, 27 bağışlayın. M1-dir. M1 elədi 54. Əla. Keçdim o birisinə. Bu 54 buradadır, bağışlayın uşaqlar. Səhv getdik bir balaca. Aha, uşaq. 54. Sonra 28 qramdan, deməli 44,8 litrdirsə, 67,2-yə də bu x-dir. Gəlin baxaq bu hesablamanı şifahi eləmək biraz. Əslində eləmək olar, rahatdır. Sadəcə vaxt tələb eləyir bir balaca. Bu delədi 42 qram. Burada da mən cavab aldım 42. Rahat məsələ oldu bu. 40-ın da üzərinə mən 54-ü gəlsəm, cavab bir də neçə elədi? 96 qram. Yəni mən burada 42 ilə də 54-ü toplayıram. 42 plus 54. Cavabım elədi 96. Növbəti məsələmiz gəldi. Əla. Misi közərtmək deyəndə bərk maddən oksigəndə dim sualdır. Bu da kuprumu alınır. 2. Sonra, amma buradan da 2 mol miski nitratı verib ha. Görürsünüz, bunun amma mənə molunu verməyibdir. Deməli, mən buna yazıram 128x yazıram. Buna da yazıram 160x. Amma mən buna yazıram ki, sırf mis NO3-ün özünə 2 mol veribdir. Ona görə daha mən buna x yazmayacağım. Çünki bunun özünün molunu mənə rahat veribdir. NO2 4 mol alınır və oksigen qazı əmələ gəlir. Və bunun 376 qramından da bərk qalıq 160 alınır. Sonda bərk qalıqların cəmi başlanğıclara bərabərdir. Çox rahat məsələdir. 160x üstə gələk 160 bərabərdir. 128x üstə gələk 376. Gəlin 160-dan 128 çıxanda 32x bərabərdir. 376-dan uşaqlar bir dəqiqə. 376-dan çıxıram. 160, 216 elədirsə, mən 216-da bölsəm 32-yə, x-im eləyər 6-dan 175. Eləsin də lap gözəl. Başlanğıçda misin kütləsini istəyir. Misi də 128x yazmışam da mən. 128-i vuraram 6,75-ə, cavab eləyər. Bir dəqiqə 800. Bir dəqiqə uşaqlar, elə bir 12,8-ə vururam. 6,75-ə. 864. Bu qədər. Aha, cavab elədi D variantı. Deməli, başlanğıcda misin kütləsi 864-dür. Növbəti məsələmiz gəldi. Sink, bir də verilib magnezium. Üstünə gələk natrium OH, alınır natrium 2 SiO2, pilosin əmələ gəlir H2.
Bura bir dənə 2-ni yazıram. Deməli 22,4 litr axı maqnezium girmir. Reaksiya 65-dirsə 5,6-ya görə də x-dir. 65-i vururam 5,6-ya, onu da bölürəm 22,4-ə. Sinkin kütləsi gəldi elədi 16,25. Mən 20-dən də çıxıram 16,25-i. Onda bu sinkin kütləsidir. 20-dən də çıxıram 16,25. Bu elədi 3,75. Bu da maqneziumun kütləsidir. Əlinizdə maqneziumun kütləsi nə qədərdir? 3,75. Variant B variantı. Davam elədik. Deməli, əlimdə var alüminium, əllərimdə var mis, bir də əlimdə var qızıl. Hər üçünün qatqısı 20 qramdır. Əla. Amma qələviyə salıram. Qələviyə salım deyəndə alüminium qələvi ilə reaksiya girir. 1,5 mol hidrogen ayrılır. Və 6 qram azalma var. Deməli, 6 qram alüminiumun payıdır. Sonra yerdə qalan qarışığa qatı nitrat turşusu tökürəm. Qızıl heç nə ilə girmir. Deməli, onda mis qatı nitrat turşusu ilə reaksiya girir və 9 qram da misin kütləsidir. Deməli, belə çıxır ki, 20-nin 6 qram azalma alüminiumundur. Bu elədir 14 qram. 14 qramdan da 9 qram çıxıram. 14-dən də 9 qramı çıxanda 5 qram eləyir də. Qızıl da burada qalır 5 qram. 20-dən 6, 14, 14, 9 qram azalır. 9 qram azalma misindir, 6 qram azalma da alüminiumundur. Yerdə qalır 5 qram, o da bizə nəyin payıdır? Qızılın payıdır. Ənitdə qızılın kütləsini tapın 5, misin kütlə payını tapın desən ağaracıq. 9-u bölürük, ənitdə qızılın qramla kütləsi və misin kütlə payını. 9-u bölürəm 20-yə, vururam 100-ə. 9-u 20-yə bölsəm və onu vursam 100-ə, 45% eləyər. Deməli, qarışıqda misin payı 45-dir, qızılın kütləsi isə 5-dir. 5 qram budur, 45% də budur. Əla. Yəni, doğrudan da işlədikcə adamın xoşu gəlir misallardan. Doğrudan da adam ayrılmaq istəmir misallardan. Kalsium çox möhtəşəm məsələləri idi bugün. Sonra, deməli, 2 qram hidrogen mol. 1 mol ayrılarsa, deməli, 1 mol kalsium girib. 2 mol ayrılarsa, deməli, 2 mol kalsium reaksiya girib. A-dan 3-ə düşdü, 2 mol sərf olundur. A-dan, deməli, 3-ü qalıb, ikisi sərf olunursa, deməli, A neçə mol imiş? 5 mol imiş. 5-dən 3-ü qalıb, ikisi isə sərf olunub. Cavab burada 5-dir. Yəni, A5 idi də, uşaqlar. Gəldik, kalsium karbid üzərinə suyu gəlirəm. Və bu zaman kalsium hidroksid asetilin sənədə və laboratoriyada alınma reaksiyalarından biridir. Burada 1-2 düşdü. 3 mol bunu veribdir uşaqlar. 4 mol da bunu verib. Əslində 1-in 2-yə girirsə, 1-in 2-yə girir də hesablamada. 4 molun 2 mol kalsium karbid girməlidir. Deməli, hesablamada kalsium karbidin 2 molu reaksiyaya daxil olub. Baxın. Amma 1 mol kalsium karbid artıq qalıb. Reaksiya axıra qədər gedir və x hesablayın. X hesablayacağım ya 2 mol kalsium karbidə görə, ya 4 mol suya görə. 2 mol suya görə 22,4 litr asetilen alınır. 4 mol suya görə isə 44,8 litr asetilen alınır. X elədi 44,8 litr və bu arada bir dənə qəşəng xatırlatma edeyim ki, sizə uşaqlar kalsium karbidin 2 molu girir, 1 mol kalsium karbid artıq qalır. Növbəti məsələm 30-cu məsələmiz var. Sonda baxaq. Bizim deməli yerdə 3 dənə məsələmiz qaldı. Əlimdə var sink oksid və sink karbonat. Közərdirəm. Sink oksid təbii ki közərəsi deyil, yəni parçalanmır, nə də yanmır. Sink karbonat isə parçalanır, sink oksid və CO2 əmələ gəlir. Mənim balalarım ayrılır. Deməli CO2-yə görə də azalma. 8 qramın 6,24 qram sink oksid qalır. 1,76 azalma var. Deməli 44 karbon qazına görə sink karbonat 125-dirsə, 1,76-ya görə isə sink karbonat x elədi 5 qram. Amma hər ikisinin başda qatqısı 8 qram idi. 8-dən 5-i çıxdım. 3 qram başlanğıcda sink oksidin kütləsi var imiş. Cavab ilkin qarışıqda C bəndidir.
Yəni alınan sink oksid var, bu altdan %24. Bu, yəni unutmayın ha uşaqlar. Bu başlanğıcda artıq qalan 3-lə alınandır. Və siz nətər? Qoy mən sizə deyim. Bax, 125-dən 81 qram sink oksidi alınır. 5-dən də x qədər. Bir dəqiqə baxaq, 5-i vuraq 81-ə. Onu da bölək 125-ə. Deməli, mənim 3/20, baxın, 4 sink oksidim əmələ gəlib. Bax, 3/20. Aha, başladıq 31-ci məsələdən. Deməli, əvvəlcə reaksiyanı yazıram, oksidləşmə, reduksiya reaksiyasını düzəldirəm. Sink üstəgələ H2SO4, alınır sink SO4 uşaqlar, üstəgələk S, üstəgələk su, gözəl. Oksidləşmə reduksiya reaksiyasını quraq. Sink 0-dan müsbət 2-yə keçir. Kükürt də müsbət 6-dan 0-a keçir. Deməli, sink 0-dan müsbət 2-yə keçdisə, 2 elektronumuzu veririk. Kükürt də müsbət 6-dan, kükürt 0-a keçirsə 6 elektronumuzu alırıq. 2, 6, 6, 2, ixtisar edirəm 3 və 1. Aldığım 3-ü yazıram. Deməli, sinkin qabağına olur 4. Burada bir 4 düzəldi. Əla. Molu ən çox olan Z-dir. Deməli, molu ən çox olan Z 4 sudur. Sonra 3 molekula. Bu dən bağışlayın uşaqlar, mən bunu 3 bura düşməlidir. Səhv götürmüşəm, üzrü sayın. 3 mol sink SO4-ün kütləsidir, yəni moludur. 1 mol da kükürtdür. Deyir 16 qram X maddəsi. Axı X maddəsi kükürtdür. 32 qram X maddəsi əmələ gələrsə, Z maddəsi reaksiyada fikir versə 4 molekula sudur da, 4 molekula. 72 qram sudursa 16 qrama görə Z-dir. Z də burada bərabərdir 36. Deməli, Z maddəsinin kütləsi burada nəyə bərabər imiş? 36-ya. Davam elədik. Bax, bu gördüyünüz məsələ qəbul məsələsi uşaqlar, diqqətli olaq. Dəmir üstəgələ hidrogen reaksiyaya getmir. Amma dəmir, bax, buradan yazıram. Dəmir 2O3, üstəgələk 4 molekula hidrogen, alınır dəmir üstəgələk su. Və suyun da qabağına 4 yazacağım. Deməli, 20 qram, bax, bununla bunun ümumi kütləsi 20 qramdır birlikdə. 20 qramdır və bu zaman 112x dəmir alınıbdır. 160x də bu parçalanıb. Yerdə 20 çıxaq, 160x qədər bərk maddə qalıb. Yəni, dəmir K3-ün kütləsi qalıb. Və 20 çıxaq, 160x üstəgələk 112x bərabərdir. Hamısı birlikdə 17,6 eləyibdir. 20 çıxaq 48x bərabərdir 17,6-dır. Deməli 48x-imiz bərabərdir 2,4-dür. X-imiz elədir 0,5 mol. Deməli belə çıxır ki, mənim, bax bu dəqiqə hal-hazırda mənim əlimdə olan deməli 160x-in kütləsi nəyə bərabərdir? 160-ı vururam 0,5-ə, elədir 8 qram. Deməli, belə çıxır ki, 20 qramın 8 qramı dəmir K3-ündür, 12 qram da dəmirin qiymətidir, dəmirin kütləsidir. İlkin qarşıda dəmir K3-ün kütlə payını istəyir. İlkin qarşılıq 20-dir və dəmirin orada dəmir K3-ün kütləsi 8-dir. Deməli, dəmir K3-ün kütləsi ilkin qarşıda neçə faizdir? 40. İndi bir dənə başqa bir şeydir. Ürəyimdən keçdi, onu sizə öyrədim. Bax, görürsünüz, başda 12 qram dəmir var. Deməli, 8 qram da dəmir K3 parçalanıbdır və burada da dəmir alınıbdır. İndi gəlin baxaq görək. Bax, 160 qramla 112 qram dəmirin özü alınıbsa, 8 qramla da X, yəni 5,6 qram da dəmir alınıb. Deməli, burada alınan dəmirin kütləsi də 5,6 qramdır. Və yaxud da 112-ni vursam 0,5-ə, 5,6 eləyər də, düzdür. 5,6 qram dəmir burada alınıbdır. 12 qram da dəmir başda artıq qalıb. Deməli, bunların cəmi doğrudan da mənə hər ikisi 17,6 qramı verir. Deməli, sonda doğrudan da bərk qalıq, alınan bərk qalıq 17,6 qramdır. Bu qədər. Cavab da burada elədir 40%. Deməli, 20 qramın 40%-i dəmir K3-ündür, ilkindən söhbət gedir. 60% dəmirindir. Yəni, 12-ni də doğrudan, əgər dəmir istəsəydi, 12-ni də 20-yə bölüb 100-ə vurardım. Cavab eləyərdi 60%. Bu qədər. Çox sağ olun uşaqlar. Yenə də bu tip məsələləri hazırlayıb atacağım sizə.